Salamlıyorum herkese. Ben şu anda bir mevzuya toplamak istedim bu itlerle bağlı. Malum mesela ki bir çox rayonlarımızda, şəhərlərimizdə artık it əlindən yeriyor. Öz həyətimizdə, nə bileyim, bulvarda, parkda, nə bileyim, her yerde karşımıza çıxırlar. Ve bir müraciət edən kimi, hansısa bir organa, belə deyək, aidiyyatı organa, it sevdalılar gəlir ki, itlərə falan eləməsinlər, nə bileyim, nəsə. Ama bir şey demek istiyorum. Yani sizin itlere olan bu sevginize göre biz uşaqlarımızı yani necə qoruyaq? Yani bilmem ne yani necə bir cevap verim ben size. İt elinden yeri yoktu. Bilmirik hara gedi. Her yeri itti. Həyata düşə bilmirik, bir yere gedə bilmir uşaqlar. Yani bunun bir yolu nədir axır? Bir yolunu bilən var. Yani itler yığırlar, iğne vururlar falan ne bileyim. Yani artımının karşısını alırlar. Bu əla bir fikir. İt sevdi. İtten məlum mesela ki, ne kadar xəstəliklər gəlir, viruslar yoluxur, ne bileyim. Məqsəd o deyil, immunitet tutmalıdır kimisə. Elə onun hürməyi, onun görüntüsü belə uşaqda bir stres yaşadır ki, ona bəsdir. O qorxu ona bəsdir. Yani bu dərəcədə de olmaz da. Bir tahta paylaşım edilsen tez gelip tökülürler. Heç ne eləməsinler, belə eləmə, neynəsinler. Belə it sevdalısınız, bütün itleri yığın apayın evinizde saxlayın, bizim de canımız qutarsınlar. Biz de demirik ki, geçsinler, öldürsünler, falan eləsinler. Ama məlum məsəl ki, bunun da bir yolları var.